Bu gün saat 07:15-də Göranboy rayonunun Xoylu kəndi ərazisində 2 nəfərin ölümü ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Bu barədə Baş Dövlət Yol Polisi İdarəsinə məlumat verilib. Belə ki, Nəbiyev Nicat Rəhim oğlunun idarə etdiyi Mercedes markalı 90GA 314 dövlət qeydiyyat nömrəli nəqliyyat vasitəsi ilə hərəkət edərkən idarə etməni itirib və yolun hərəkət hissəsinin kənarındakı ağaca çırpılıb. Nəticədə sürücü Nicat Nəbiyev və sərnişini Elvin Quliyev hadisə yerində dünyasını dəyişib. Hazırda faktla bağlı araşdırma aparılır. Qəza zamanı həlak olan şəxslərin hər ikisi hərbiçi olub. Onlardan biri Müdafiə Nazirliyinin giziri, digəri müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusudur.